Sən əgər olmasan ey gül, mənə canan kim olar? Sən əgər olmasan ey gül, mənə canan kim olar? O xumar gözlərinə valəhi heyran kim olar? Sevir aləm səni bir gözlərinin xatirinə, yoxsa tək zülfün üçün bunca pərişan kim olar? Gir gülüstanə sevinsin, oxusun bülbüllər. Gülbahar mövsümü görsənməsə, xəndan kim olar? İncidib salma nəzərdən düşən aşiqlərini. İncidib salma nəzərdən düşən aşiqlərini. Əhli eşq olmasa, küyündə nigahban kim olar? Zövqü vəslinlə əgər mən də fəğan eyləməsəm, hüsnünün gülşəninə bülbülü nalan kim olar? Çox demişlər sənə, çox demişlər sənə cövr eyləmə biçarələrə, aqibətdə görək ey şux, peşiman kim olar? Ölməmişkən gözəlim, vahidə qiymət verir el, o da getsə vətənə xalqa qəzəlxan kim olar?